Prezident, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev yanvarın 10-da Dövlət Sərhəd Xidməti Sahil Mühafizəsinin gəmi inşası və təmiri mərkəzində yeni inşa edilən tufan tipli sərhəd gözətçi gəmisi, döyüş texnikası və silah-sursatla tanış olub. Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev Silahlı Qüvvələrin Ali Baş Komandanı Prezident İlham Əliyevə raport verdi. Möhtərəm Prezident, Cənab Ali Baş Komandan, inşa olunmuş yeni gəmi, alınmış yeni sistemlər baxışa hazırdır. Xidmət rəisi General Polkovnik Quliyev, xoş gəldiniz Cənab Ali Baş Komandan. Gerol Sadıqov. Sağ ol. Gerol Sad Cebrailov. Sağ ol. Gerol Atamiyyətiyev. Sağ ol. Gerol Atan Elektorov. Sağ ol. Gerol Sad Tarzade. Sağ ol. Gerol Lütemen Xayrlov. Sağ ol. Gerol Atan Nağir. Sağ ol. Şirket rəhbəri Abasqliyev. Sağ ol. Sonra Elçin Quliyev görülən işlər barədə məlumat verdi. Dövlətimizin başçısına Savalan tipli müasir sərhəd gözətçi gəmisinin layihəsi, həmçinin Milli Buat proqramı çərçivəsində yeni iti sürətli üzmə vasitələri, yedək gəmiləri təqdim olundu. Prezident İlham Əliyev Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin sərhəd gözətçi gəmilərinin tikintisini əks etdirən videoçarxa baxdı. Onların texniki göstəriciləri ilə tanış oldu. Sonra Prezident İlham Əliyevə yeni xüsusi təyinatlı döyüş texnikası və silah-sursat, pilotsuz uçan aparatlar, tank əleyhinə idarə olunan raketlər, lazer hədəf tuşlama sistemləri, termal müşahidə cihazları təqdim olundu. Bu döyüş texnikası və silah-sursat dünyanın ən aparıcı ölkələrinin məhsullarıdır. Qeyd edək ki, Azərbaycan sərhəd mühafizəsinin xidməti döyüş fəaliyyətinin formalaşdırılması və inkişafı Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Prezident Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin diqqət və qayğısı sayəsində bu xidmət keyfiyyətcə yeni mərhələyə qədəm qoyub. Dövlətimizin başçısının 2005-ci ilin fevralında imzaladığı fərmanla sərhəd gözətçi gəmilər dəstəsinin əsasında Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin təsis edilməsi nəticəsində Xəzər dənizində dövlət maraqlarının yüksək səviyyədə qorunması və dəniz sərhədlərinin etibarlı mühafizəsi üçün daha geniş imkanlar yarandı. Dövlət Sərhəd Xidməti dənizdə sərhəd mühafizəsinin təşkili üzrə beynəlxalq təcrübədən istifadə edərək Xəzərdə səmərəli sərhəd mühafizə sisteminin formalaşdırılması istiqamətində mühüm işlər gördü. Prezident İlham Əliyev mobil qida maşınlarının istehsalı, sərhəd gözətçi katerlərinin təmiri üçün nəzərdə tutulan texnika nümayiş olundu. Dövlət Sərhəd Xidməti sahil mühafizəsinin gəmi inşası və təmiri mərkəzində xidmətin istifadəsində olan üzmə vasitələrinin, o cümlədən gəmilərin inşası və təmirini yüksək səviyyədə aparmaq üçün müasir qurğular quraşdırılıb. Dövlət Sərhəd Xidməti sahil mühafizəsinin gəmi inşası və təmiri mərkəzində hərbi və mülki təyinatlı müxtəlif məhsulların istehsalı və təmiri nəzərdə tutulub. Dövlətimizin başçısına həmçinin dövlət sərhədlərinin mühafizəsində yeni tətbiq olunan səhra qərargahları, səhra yataqxanaları və sərhədçilərin səhra məişət xidmətləri barədə məlumat verildi. Bugün sərhədçi dənizçilərin peşəkarlıq səviyyəsinin artırılması xüsusi diqqət mərkəzində saxlanılır. Xidmətin sahil mühafizəsinin şəxsiyyətinin cəlb olunduğu müxtəlif mövzulu döyüş və taktiki təlimlərin hər il keçirilməsi döyüş hazırlığının yüksəldilməsində, ekstremal şəraitdə peşə vərdişlərinin möhkəmləndirilməsində böyük rol oynayır. Ötən ilin avqustunda Xəzər dənizinin Azərbaycan Respublikasına mənsub bölməsində təhlükəsizliyin təmin olunması mövzusunda döyüş atışlı taktiki sərhəd təlimləri keçirilib. Gəmi silahlarının gecə və gündüz şəraitində döyüş atışları zamanı bütün təlim tapşırıqları yüksək səviyyədə icra olunub, şəxsi heyət böyük məharət nümayiş etdirib. 2018-ci il avqustun 12-sində Xəzəryanı ölkələrinin dövlət başçılarının 5-ci zirvə toplantısında milli diplomatiyamızın növbəti uğuru olan və dövlət maraqlarımızın qorunması üçün mühüm əhəmiyyət kəsb edən Xəzər dənizinin hüquqi statusu haqqında konvensiyanın imzalanması ilə dənizdə dövlət sərhədlərimizin mühafizəsi üzrə xidməti fəaliyyət yeni müstəvidə təşkil olundu. Sonra dövlətimizin başçısı tufan tipli sərhəd gözətçi gəmisi ilə tanış oldu. Prezident Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin ötən il aprelin 30-da təməlini qoyduğu və qısa müddətdə inşası yekunlaşdırılmış yeni gəmi mükəmməl naviqasiya və rabitə, radiotexnika, avadanlığı, müasir silahlar, o cümlədən raketlər və raket silahlarına qarşı mübarizə kompleksi, gecə-gündüz görmə müşahidə sistemləri və hidroakustik qurğu ilə təchiz edilib. Xəzər dənizində ağır üzmə şəraitində xidməti vəzifələrini yerinə yetirə bilən iti sürətli qayıqla təchiz edilmiş və 62 metr uzunluğunda olan sərhəd gözətçi gəmisinin dəniz şəraitində göyərtisinə helikopterlərin enməsi mümkündür. Yeni gəmidən dövlət sərhədinin mühafizəsi, sərhəd sularında rejimin təmin olunması, karbohidrogen ehtiyatlarının hasilatı və nəqli infrastrukturunun təhlükəsizliyinin təmin edilməsi istiqamətində xidməti vəzifələrin icrası zamanı istifadə olunacaq.